Ağsunun Bico kəndi ərazisində 100 hektara yaxın sahədə biçilmiş taxıl, ot və kölköz sahələri yanıb. Əsən güclü külək alovun geniş əraziyə yayılmasına səbəb olmaqla yanaşı, yanğının qarşısının alınmasına da bir sıra təbii ki, çətinliklər yaradıb. Xoşbəxtlikdən yanğın hadisəsi zamanı tələfat qeydə alınmayıb. İyulun 12-sində günorta saatlarında Ağsu rayonunun Bico kənd ərazisində yanğın hadisəsi baş verib. Biçin aparılan taxıl sahələrindən başlayan yanğını kənd sakinləri söndürməyə cəhd etsələr də, əsən güclü külək buna imkan verməyib. Nəticədə təxminən 100 hektara yaxın biçilmiş taxıl, ot və kölköz sahələri yanıb. Əllə deməli söndürəndə söndürmək istəyirdik biz. Söndürmüşdü, qabağını almışdı. Qəfil o burulğan fason külək qopdu. Aloy götürdü atdı boş sahəyə də. Biçilmiş bu taxıl sahəsidir, başda deyəmək. Külək imkan vermədi. Külək imkan versəydi, söndürməyə nə var idi ki, əl qüvvəsi söndürürdü o. Yanğının qarşısının alınması üçün Ağsu, Şamaxı və Göyçay rayonlarının dövlət yanğından mühafizə hissələrinin texnika və canlı qüvvəsi, eləcə də Fövqəladə Hallar Nazirliyinin 2 yanğın söndürən helikopteri və 1 təyyarəsi əraziyə cəlb edilib. Alovun genişlənməsinin qarşısını almaq məqsədi ilə yanan ərazinin kənarlarında kənd təsərrüfatı texnikaları ilə şum işləri aparılıb. Olduqca böyük ərazidir, ancaq vaxtında duyuq düşülüb, inşallah bütün heyvanlar, infrastruktur, zat hamısı qoranıb. Hamısı, misal, onlara gedən yollar görürsünüz, hamısı şumlanıb ki, alov ora gedməsin, ya heyvanlar çıxarılıb sahələrdən, şükür ki, hələri heç bir tələfat yoxdur. Yanğın baş verən əraziyə Ağsu rayon icra hakimiyyəti, Ağsu rayon dövlət yanğından mühafizə hissəsi və digər aidiyyatı qurumların əməkdaşları tərəfindən baxış keçirilib. Yanğının baş vermə səbəbləri araşdırılır.